Salam əziz YouTube və TikTok izləyicilərimiz. Sizə Panorama Park yaşayış kompleksində gözəl bir mənzil təqdim edirik. Mənzilimiz 128 kvadrat ümumi sahəsi var, qanuni 3 otaqdır, yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bura mənzilin hol hissəsidir, giriş qapısı, girişdə belə bir şkaf kupe yığılıb, oturmağa ayaqqabı şkafları yığılıb. Holun döşəmə hissəsi qranit mərmərdir, istif olunan. Holda işıqlandırma sistemi çox gözəldir, lüstür, spot işıqlardan istifadə olunub. Keçək bir-bir otaqları göstərim, mən sizə axırda qiymət və məlumatını verəcəm. Sona kimi izləyin bizi, zəhmət olmasa. Bura mənzilin qonaq otağı hissəsidir. Gördüyünüz kimi geniş bir qonaq otağı var, uzun qonaq otağı var, yəni bütün mebel, avadanlıqlar hamısı rahatçılıqla yerləşdirmək olar. Pərdə lüstürlər asılıb, işləmə dekordu, TV yerləri. Zəhmət olmasa göstərim. Bunlar hamısı əl işləridir. Qonaq otağından mətbəxə belə bir keçid var. İstəyən belə şüşəli qapıdır, istəyən açıq saxlayar, istəyən qapalı saxlayar. O alıcının öz zövqünə uyğundur. Mənzildə qonaq otağında TV yeri iki yerdə yığılıb. Həm burada, həm bu divarda. Kim harada istəsə öz zövqünə uyğun quraşdıra bilər. Keçək mətbəx hissəsini göstərim sizə. Bura mənzilin mətbəxidir, geniş bir mətbəx mebeli yığılıb tavana qədər. Üstü töhmə mərmərdir, yəni bahalı materialdandır. Mətbəxin qarşısında eyvanı var, qaz sayğacı, kombi sistemi, hamısı bu eyvanda yığılıb. Mənzilin döşəmə hissəsi parketdir, bambuk parketdir. Gördüyünüz kimi istilik sistemi kombidir, bütün otaqlarda radiator sistemləri yığılıb. Keçək digər otaqlarla tanış edeyim sizə. Bir də onu xatırladım ki, mənzilimiz yer çəkəndir. Həm həyətə baxır, həm yola baxır. Bura mənzilin böyük, böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Qarşısında eyvana çıxışı var. Həm də üstünlüyü ondan ibarət ki, özünə məxsus santar qovşağı var. Zəhmət olmasa buranı da çəkin göstərim. Keçək ikinci yataq otağını göstərim sizə. Bura mənzilin ikinci yataq otağıdır. Yataq otağının ölçüsü kifayət qədər genişdir. Bütün mebel avadanlıqları rahatçılıqla yerləşdirmək olar. Bu yataq otağından da eyvana çıxışı var. Pəncərələrdə hamısı panorama pəncərələrdir yerdən. Keçək santar qovşağı da göstərim və sonda qiymət məlumatını deyəcəm sizə. Bura mənzilin hamam otağıdır. Döşəmə qranit mərmər, bütün aksesuarlar yığılıb. Bura mənzilin sanitar qovşağıdır. Burada da aksesuarları yığılıb hamısı. Keçək mən sizə mənzilin məlumatlarını verim. Mənzilimiz Xətai rayon Gəncə Prospekti Panorama Park yaşayış kompleksində yerləşir. 128 kvadrat ümumi sahəsi var. Qanuni 3 otaqdır. 19 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Mənzilimiz yel çəkəndir. Həm həyətə baxır, həm yola baxır. Mənzilin sənəd çıxarış, kupça, qeydiyyatda heç kim yox, boşdur. Dövlət ipotekasını da yarayır, bank daxili ipoteka yeri yarayır. Mənzilin start qiyməti 270 min manatdır. Real alıcıya yerində indirim olacaq. Kimin nə əlavə sual olsa göstərilən nömrələrlə əlaqə saxlaya bilərlər. Sağ olun.